Moldova Respublikasının prezidenti Maya Sandu, Azərbaycan prezidenti İlham Əliyevi zirvə toplantısında iştirak edən digər dövlət və hökumət başçılarını qarşıladı. Paytaxt Kişineyodan 35 kilometr məsafədə yerləşən Bulboaka kəndində keçirilən bu ilki zirvə toplantısında ümumilikdə 50-yə yaxın ölkədən dövlət və hökumət başçıları iştirak edirlər. Sammitdə liderlər sülh və təhlükəsizliyin təmin edilməsi, enerji təhlükəsizliyinin və Avropada ölkələrarası əlaqələrin gücləndirilməsi mövzularında müzakirələr aparırlar. Qeyd edək ki, həm Avropa İttifaqı daxilində, həm də ondan kənarda kiçik və böyük ölkələri müzakirələr zamanı bərabər səslə təmin edən nadir və misilsiz platforma olan Avropa Siyasi Birliyinin məqsədi ümumi maraq doğuran məsələlərin həlli üçün siyasi dialoqu və əməkdaşlığı inkişaf etdirmək, Avropa qitəsinin təhlükəsizliyini, sabitliyini və rifahını gücləndirməkdir. Avropa Siyasi Birliyinin ikinci zirvə toplantısı Moldovanın tarixində ən böyük beynəlxalq tədbirdir. Xatırladaq ki, Avropa Siyasi Birliyinin birinci zirvə toplantısı ötən ilin oktyabrında Çex Respublikasının paytaxtı Praqada keçirilib. Toplantı iştirakçıları birgə foto çəkdirdilər.